bir nəfəri ki gətirərlər qiyamətdə cəhənnəm əhli, Allah uzaq elə bizi o gündə. Bir dənə buna ot qalıyarlar, şöləsi tamam cəhənnəmi bürüyər. Baxar istiliyi uzaqdan buna təsir eləyər. Deyər pərvərd qarab, bura kim düşəcək görəsən? Allah necə sən aparırım otu. Deyər sən mənim Allahımsan. Yəni mən sənə bəndəyəm. Ben niye ben o tatlısı? Nece dözeceksen ben dünyana o kadar yalvarar. O kadar yalvarar perverdikarım. Ben o ottan uzağın. Uzaktan onun otu beni yandırır. Görer birden melekler gelenler su seferler. Otun üstüne. Diyar Xudaya, cehennem ara, su ara. Cehennemdeki su olmaz. Diyar bu su değil ki. Bu hemen göz yaşındaki Fatime için ağlıyordu.